Azərbaycanla Qazaxıstan hökumətləri arasında miqrasiya sahəsində əməkdaşlıq haqqında saziş imzalanıb. Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov bu sənədin gələcək əməkdaşlığın daha da genişləndirilməsinə imkan verəcəyini bildirib. Vurğulanıb ki, saziş miqrasiya sahəsində təcrübə, o cümlədən statistik, hüquqi və elmi metodiki məlumatların mübadiləsinin aparılmasına, hər iki ölkənin vətəndaşlarının hüquqlarının müdafiəsini və digər məsələləri özündə ehtiva edir. Qazaxıstanın Daxili İşlər Naziri Yerlan Turgunbayev bu sahədə iki tərəfli əməkdaşlığın bundan sonra da uğurla davam edəcəyini, ölkələrimiz arasında siyasi və iqtisadi əlaqələrin daha da möhkəmlənəcəyini qeyd edib. Qonaqlar Dövlət Miqrasiya Xidmətində fəaliyyət göstərən Heydər Əliyev muzeyini də ziyarət ediblər. Saziş hökumətlərimiz arasında miqrasiya sahəsində qarşılıqlı fəaliyyəti nəzərdə tutan razılaşmadır. Bu razılaşma birgə fəaliyyəti, elmi, metodiki yardımı, qanunvericilik sahəsində, miqrasiya prosesləri barədə məlumat mübadiləsini, ikili vətəndaşlıq prosesini sadələşdirməyi, bizim ölkələrdə qanunsuz miqrasiya ilə mübarizəni nəzərdə tutur. Bu sazişlər qüvvəyə mindikdən sonra artıq Azərbaycan vətəndaşları bildiyiniz kimi mövcud qanuna görə, Qazaxıstan Respublikasının deməli tələblərinə görə 30 gün ərzində vizasız yaşaya bilirdilər. Artıq bu sazişlər qüvvəyə mindikdən sonra 90 gün vizasız qaydada Qazaxıstan Respublikasına səfər edə biləcəklər. Həmçinin nəzərə almaq lazımdır ki, Qazaxıstanda olduğu yer üzrə qeydiyyat 5 gün üçün müəyyən edilmişdir. Lakin bu sazişlər qüvvəyə mindikdən sonra artıq 30 gün müddəti müəyyən edilir.